Müştərilərimiz hər vaxtınız xeyir olsun. Bugün sizə yeni bir kreditlə olan mənzil seçimi təqdim edəcəm. Sona qədər izləyin, bütün məlumatlar videonun daxilində qeyd olunacaq. İki lifti var binanın, ikisi də işləyiş vəziyyətdədir. Qalxaq mənzilimizə, mənzili çəkin sizə təqdim edin. Deməli, daxil oluruq mənzilimizə. Mənzilimiz qazlı kupçalı binada yerləşir. 16 mərtəbəli binanın 15-ci mərtəbəsidir. Bura mənzilimizin yataq otağıdır. Böyük eyvanı var. Mənzil yerləşir Xırdalanda, Bakı-Sumqayıt yolunun kənarında. Yenicə istifadəyə verilmiş mərkəzi xəstəxanayla üzbəüz. Yaxınlığında 10 saylı tam orta məktəb yerləşir. Kompleks çox yaxşı kompleksdir. Bura zal studiya tiplidir. Şirkət tərəfindən düzəlmiş. Yəni istəyən adam ayrıca 2 otaq da bölə bilər buranı. Ümumi sahəsi 61 kvadrat yarımdır. 61 kvadrat yarımdan ibarətdir. Deməli, ilkin ödənişi 16 min manatdır. 14 il krediti var. Ayda 492 manatdan. Belə bir eyvanı var. Eyvan da kifayət qədər genişdir. 2 otaq bölmək üçün yəni balkona, mətbəxi balkona keçirmək mümkündür. Həqiqətən də çox geniş mənzildir. Bu hissədə, yəni qapıdan girən kimi burada belə bir geniş yer var ki, yəni təmirdən sonra artıq yəni şkaf yığmaq var. Belə bir hamam tualeti var. Hamam tualeti də çox genişdir. Düzdür, qaranlıqdır. Tam görsənmir. Əlavə nə sualınız olsa, əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib mənzilə baxa bilərsiniz. Çox əlverişli kreditdir. İlində 14 ildir. İlkin ödənişi də münasibdir. Çox yaxşıdır. Kvadrat da əla kvadratdır. Əmlakçının telefon nömrəsindən əlaqə saxlayıb gəlib bu mənzilə baxa bilərsiniz. Sağ olun, sağ olun.